Salam dostlar, hər vaxtınız xeyir. Mən MyBit admini Ruslan. Bu gün sizə MyBit platformasına yönəlilən suallara cavab tapacağıq. Bu suallar sizlər tərəfindən bizə göndərilib və biz də bu sualları tərtib edib sizə bir-bir cavablandıracağıq. Demək dostlar, keçirik birinci suala. Bu arada sizin də suallarınız varsa, ya bizim Telegram səhifəmizə və yaxud da ki WhatsApp nömrəmizə yazaraq, əgər bunların heç biri yoxdursa, bizim mail adresimizə öz sualınızı bizə. Bu da çox bəsitdir. Burada keçirik. Burada WhatsApp ikonu və Telegram ikonu var. İstədiyiniz birini seçirsiniz və ora daxil olursunuz. Demək dostlar, birinci sualımız burada izləyicimiz yönəldib ki, məhsullar MyBit platformasında niyə ucuzdur? Dostlar, əsas səbəbi MyBit platformasında məhsulun ucuz olma səbəbi bu reklam xarakterlidir. Yəni əsas platformanın tanınması üçün biz qiymətlərini bu qədər ucuz qoymuşuq. Yəni burada məhsulların heç birinin keyfiyyətsizliyindən bəhs etmək mümkün deyil. Yəni burada hamısı orijinaldır və keyfiyyətli mallardır. Demək dostlar, keçirik ikinci sualımıza. Hər halda ödəniş haqqı geri qaytarılırmı? Dostlar, burada ümumiyyətlə MyBit platformasında iki ödəniş haqqı var. Demək, bir, hərraca qoşulan zaman verilən ödəniş haqqı. İki, hərrac bitdikdən sonra ödəməli olduğumuz ödəniş haqqı. Demək dostlar, hərraca qoşulduğumuz zaman, yəni qoşulma haqqı heç bir halda geri qaytarılmaq mümkün deyil. Lakin hərracı siz qazandıqdan sonra tutalım, hər hansı bir məhsulu qazanmısınız və bu məhsul siz bu məhsulun ödənişini ödəmisiniz. Lakin bu məhsul sizin əlinizə çatdıqdan sonra və yaxud da məhsul sizə ulaşdıqdan sonra hər hansı bir problem olduğu zaman siz hər hansı bir əməkdaşlarlara müraciət edirsiniz və bu müraciət əsasında siz ödənişinizi geri ala bilərsiniz. Bu ikinci sual dostlar. Keçid edirik üçüncü suala. MyBitdə pul qazanmaq mümkündürmü? Bəli dostlar, bu çox vacib sualdır. MyBitdə pul qazanmaq mümkündürmü? Dostlar, MyBit tərəfdaşlıq və əməkdaşlıq üzərinə qurulmuş bir platformadır. Yəni multifunksiyanal. Yəni ki, siz MyBit platformasında əgər əlinizdə müəyyən mallar varsa, hansı ki siz real həyatda mağaza açmaq istəmirsinizsə, siz asanlıqla MyBit platformasına qeydiyyat keçdikdən sonra öz mağazanızı məhz elə bizim platformamızda qura bilərsiniz. Bu da çox asandır. Yəni bunun da videosunu altdakı linkə qoyacağam. Keçidə bilərsiniz ki, Marketplace-də öz şəxsi mağazanız necə qurulur, onu göstərmişəm. Keçid ora baxa bilərsiniz altdakı linkdə. Deməli dostlar, keçidirik axırıncı suala. Çətinlik olduğu zaman kimə müraciət etməliyik? Əgər hər hansı bir çətinliyiniz varsa, ya platformada və yaxud da hər hansı bir sahədə çətinliyiniz varsa, siz asanlıq və rahatçılıqla MyBit əməkdaşlarına müraciət edə bilərsiniz. Bu da dostlar çox bəsitdir. Keçid edirsiniz bu hissəyə. Bizim burada Telegram və WhatsApp nömrəmiz var və yaxud da ən asan şəkildə bizim aşağı hissədə burada qeyd olunan nömrəmiz var, əlaqə nömrəmiz var. Siz bu nömrə ilə əlaqə saxlayırsınız və istənilən məlumata və yaxud da istənilən problemə həll tapırsınız. Bu da bəsit. Demək dostlar, gələn videomuzda biz shop haqqında danışacağıq. Demək, shopun başlıca mənası nədir və orada nə etmək mümkündür, bunu sizə aydınlaşdıracağıq.